Əməkdar artist Mehriban Xanlarova Showtime verilişində qonaq olub. Qafqaz İnfonun məlumatına görə tanınmış aktrisa veriliş zamanı şovbiz əhlinə xəbərdarlıq edib. O bildirib ki, bugündən etibarən onun barəsində mənfi fikir söyləyən tanınmışlar məhkəməlik olacaq. Heç bir şov əhli adımı çəkməsin, bu onlara sonuncu xəbərdarlığımdır. Əgər bir də mənim adımı çəkmədən barəmdə təhqirlər yazan, sənətin barədə pis fikirlər bildirən tanınmışlar olsa, onlarla məhkəmədə görüşəcək. Əgər mənlə məhkəmədə görüşmək istəmirlərsə, sakitcə yerlərində otursunlar. Mənim onlarla işim yoxdur, onların da mənlə işi olmasın. Mən heç kəsin qapısını döyüb kimdənsə çörək pulu istəmirəm. O məni yarışda görüb ələ salana demək istəyirəm ki, nəyimi görmüsən ki, məndən ləçər və yaxud başqa söz deyirsən. Bəli, mən aktrisayım, özü də mükəmməl və özünə güvənən aktrisa. Şübhəniz varsa, mənə baxmayın. Mən heç kəsi məcbur eləmirəm. Mənim bostanıma daş atmasınlar ki, mən də onların bostanlarına daş atım. Elə bilirlər ki, nəsə desirlər, susacam. Bayramdə nəsə deyən olsa, məhkəməyə verəcəm. Adama deyirlər, ilk öncə get öz sandığını aç, gör kimsən, daha sonra bayramdə nəsə dey. Əməkdar artist onu da əlavə edib ki, ona yarışda yalnız pərəstişkarları səs verib. Mənim arxamda pullu kimsə dayanmayıb ki, ona güvənim. Səsi yalnız mənə pərəstişkarlarım göndərirdi. Mən onlara güvənirdim. Statın sonu.